Xarkovda hər kəs Məhəmməd bəyin dediyi kimi çox yüksək əhval ruhiyyədədir. Hər kəs savaş istəyir, hər kəs gedib savaşmaq istəyir, ölkəsinin torpağını, evini, açığını qorumaq istəyir. Xarkov bütün vətənpərvər oğullar bugün könüllü olaraq orduya yazılıblar və Xarkovda ümumiyyətlə Xarkovun belə bir şeyi var. Yəni Xarkovda bəziləri deyirlər Rusiya əhalisi çoxdur, amma ben bu seçkilərdə iştirak eləmişəm. Poroshenkonun Cumhurbaşkanının seçkilərində ştabın üzvüydüm. Xarkovda ümumiyyətlə 65% Xarkov oblastında Ukraynalılar yaşayır, diğerleri Ruslar. Ama Xarkov şehrinin özünde Ruslar biraz yarı yarıdır. Bütün bunlara bakmayarak, onun əhval ruhiyyəsinin değişmesine Donbass'da olan hadiselerin çok büyük təsirleri oldu. Gördüler ki, Rusiyanı müdafiə eləyən Ruslar Donbass'da 8 il müddətində çəkmədiyi məşəqqətlər, görmədiyi zülümlər qalmadı və onlar da deyir ki, belə bir atalar misalı var bizdə. Deyir ki, günün gələcəkdə necə bax gözü çıxan qarşına ki, sən düşün artıq gələcəkdə günün necə olur. Ona görə Xarkovda olan Ruslar da artıq bu müharibəni istəmirlər, bu müharibəni lənətləyirlər və bugün Ukrayna ordu sıralarında Ruslara qarşı savaşanlar var. Özgürlük savaşı, vətən qorumaq və bu savaşlarda iştirak edirlər. Xarkovun demək olar ki, Ukrayna ordusunun bütövlükdə bir məsələyə toxunmaq istəyirəm. Bu hava hücumundan müdafiə sistemlərində zəiflik vardı. Amma keçən günkü NATO toplantısında şükürlər olsun. Ben buradan sizin vasitənizlə Sayın Erdoğan'a təşəkkür eləmək istəyirəm. Ən kəskin və doğru çıxışı məncə Türkiyənin Cumhurbaşkanı Sayın Erdoğan yaptı. Dün NATO toplantısının çıxan qərar hava sistemlərində Ukrayna yığından sonra demək olar ki, dağın doğduğu fare yavaş yavaş hərəkətə gəldi. Bugün artıq bax, indi bu saatları bizim hava sisteminə müdafiə sistemləri, hava hücumuna müdafiə sistemləri vururlar. Onların attığı səslərlə bərabər bizim PVO-ların da səsləri qarışıqdı. Ona görə intensiv ateşlər kəsilmədən gedir. Yəni Xarkovda vəz budur və Ukraynanın demək olar bütün ərazilərində eyni vəziyyətdir. Xalq yadelli işğalçı düşmənə qarşı vuruşur və bu vuruşa hazırdır və xalq çox ayıqlıqdır. Bütün diversant və təxribatlara qarşı harada kimin nə şübhələndiyi məsələ varsa həmin polisi orduyu arayıb və ya o adamları saxlayıb və orada bizdə o mürtəcə qonşularımızın fındıq deyə bilmirdilər, fındıq deyirdilər. Burada Ruslar polinitsi deyə bilmir, polinitsi, yəni çiyələk, ancaq çiyələk. Ona görə onu həmin birinci sualları o olur. Bu sözü deyə bilmirsə, deməli bu adam o tərəfdən gəlibdir. Bax, vəziyyət budur.